Koronavirus təhlükəsi ilə əlaqədar ölkə ərazisində tətbiq olunan məhdudiyyətlərin bir qismi bugündən yumuşaldılıb. Məsələn, asan xidmət yeni formada fəaliyyətə başlayıb. Mərkəzlərdə kütləvi toplaşmanın qarşısını almaq üçün əvvəlcədən onlayn növbə alınmalıdır. Bunun üçün vətəndaşlara 3 imkan yaradılıb. Hansılardır? Ətraflı əməkdaşımız Sədaqət Süleyman məlumat verəcək. Bugündən asan xidmət mərkəzlərinin fəaliyyətləri bərpa olunur və ilk gün olmasına baxmayaraq, mərkəzin xidmətindən yararlanmaq istəyən vətəndaşların sayı da kifayət qədərdir. Onu da nəzərinizə çatdırım ki, asan xidmət mərkəzlərində vətəndaşlar 300-dən çox xidmətdən yararlana bilərlər. Bugündən xüsusi karantin rejiminin məhdudiyyətlərinin bir qismi yumşaldılır. Bu çərçivədə asan xidmət və asan kommunal mərkəzlərində vətəndaşların qəbulu, asan xidmət mobil tətbiqi, asan gov.az saytı və 108 çağrı mərkəzi vasitəsilə əvvəlcədən onlayn növbə tutmaqla həyata keçirilir. Onu da deyək ki, asan xidmət mobil tətbiqi iOS və Android əməliyyat sistemlərindən yükləmək mümkündür. İlk iş günü olmasına baxmayaraq, mərkəzin xidmətindən yararlanmaq istəyən vətəndaşların sayı kifayət qədər idi. Hansı xidmətdən yararlanmaq üçün gəlmisiniz? Hal-hazırda vəsiqəmlə əlaqədar olaraq gəlmişəm bura. Mən özüm rayon qeydiyyatının məcburiyyət qarşısında bura gəlmişəm. Sağ olsunlar, köməkli elədilər yəni. Yəqin ki, icazə alıb gəlmişsiniz. 3 saatlıq müddət sizə kifayət eləyir? Bəli, bəli. Əmək təqaüd üçün gəlmişəm, bunların xidmətindən də razıyam. Onlayn növbə götürmüşəm asan xidmətdə, hal-hazırda gözləyirəm. Şəxsiyyət vəsiqəmin dəyişdirilməsi ilə bağlı yaxınlaşmışam, hal-hazırda növbəmi gözləyirəm. Çox asan bir şəkildə asan xidmətə gəldim şəxsiyyət vəsiqəmi dəyişmək üçün. İndi isə yəni, çox növbəmi gözləyirəm ki, yəni, qısa bir şəkildə işimi həll eləyim, çıxım gedim. 3 saatlıq icazə sizə bəs eləyir? Hələ təzə gəlmişəm, bilmirəm. Hələ vaxtıma çox yəqin ki, bəs eləyər. Asan xidmət mərkəzləri vətəndaşlara 320-dən artıq xidmət təklif edir. Sual ola bilər ki, 3 saat müddət verilir və vətəndaşın vaxtı uzanarsa nə etməlidir? Yəni, xidmətdə vaxt uzanarsa nə etməlidir? Əslində, bu çox minimal hal ola bilər ki, bu cür hal yaşansın. Amma təbii ki, bu da nəzərə alınıbdır. Vətəndaşımızın 3 saati bitərsə, biz onun üçün arayış verəcəyik və vətəndaş həmin arayış vasitəsilə yoxlanılma zamanı təqdim edib müəyyən güzəşt əldə edə bilər. Asan xidmət mərkəzlərinin fəaliyyəti bərpa olunsa da, xüsusi karantin rejiminin qaydaları qüvvədədir. Mərkəzlər insan hərarətini ölçən cihaz və müvafiq gigiyenik vasitələrlə təmin olunub. Ara məsafəsinə əməl edilməsi ilə bağlı mütəmadi çağırışlar edilir. Öncədən növbə əldə etməyən vətəndaşların mərkəzlərdə qəbulu həyata keçirilməyəcək. Qeyd edək ki, asan xidmət mərkəzləri martın 15-dən bugünədək xüsusi iş rejimində fəaliyyət göstərib. Sədaqət Süleyman, Atababa Vəliyev, Xəbərlər.